gəlib, idarə etməni itiribdir. Bu da aşkı. İsmail Əhmədov oğlunun vəfat etdiyi yerdədir. Valideyn deyir ki, 11 ay əvvəl dövlət yol polisinin maşını təqib etməsi nəticəsində övladı vəfat edib. Hövsan Zıq yolunda gecə saat 3-də baş verən yol qəzasından sonra polis işçisi maşından inmədən ərazini tərk edib. Hadisə yerinə gələn insanlar Əmraslan Əhmədovu xəstəxanaya yerləşdiriblər. Amma o, qan itirmədən keçinib. Baş prokurordan iş aldığını verdilər Qoratdilə. Orada müəyyən edilər ki, YP446 Paşayev Ramiz Süleyman oğlu olmuşdu. Sonra polis olduğuna görə işi baxmalıdır, şəhət prokurorluğu. 4 ay yarım da iş oradadır. Hələ işin ağzı açılmayıb. Ancaq ki, araşdırırıq, yolu verirlər bizi. Valideyn deyir ki, hadisənin kiçik serjant Ramin Paşayev törədib. Onun sözlərinə görə, DİP maşını yolun əks istiqamətində hərəkət edərkən, oğlu yola nabələd olduğundan maşının arxasınca gedib. Polis maşını saxlamaq üçün işarə verib, amma Əhmədov saxlamayıb. DİP işçisinin 36 dəqiqəlik təqibi qəzayla nəticələnib. Qəzadan 21 gün sonra Əmraslan Əhmədovun ailə üzvləri şikayət ərizəsi yazıb. Amma başlanan istintaq 11 aydır yekunlaşmır. Emin Nəsibov, müstəntiqdə. 4 ay yarımda bir dənə, deyə bilməzlər ki, biz bir dənə iş görmüşük. Bir dənə Emin Nəsibov onu dedi ki, Ramil Paşayev mən çağırdım izahata, gəldi deyir, mənim yanında bax belə oturdu, üzr istəyirəm oturuşuma görə də, oğul istəyirəm mənim tutsun. Yəni bu kimə arxalanır? Ramin Paşayev maşını təqib etdiyinə görə xidmətə töhmət alıb və iş yeri dəyişdirilib. Əhmədovlar ailəsi deyir ki, hadisə vaxtı DİP maşınında 2 nəfər polis işçisi olub, amma istintaq ikinci şəxsin kimliyi haqqında ailəyə məlumat vermir. Əhmədovlar hər iki şəxsin məhkəmə qarşısına çıxarılmasını istəyir. Onu o cinayətkarın ikisi, hər ikisinin məsuliyyətə cəlb olunmasını ölənə qədər tələb edəcək. Bu işin arxasından çəkilmə söhbəti olmayacaq. Ölənə qədər tələb edəcək. Dövlət cəzasını verməyəcək, özümüz verəcək. Heç kimdən də qorxmuram, heç kimdən də çəkinmirəm. Sözümün də arxasında duracam ölənə qədər. Hadisədə təqsirləndirilən kiçik serjant Ramin Paşayev qəzanı onun törətmədiyini deyir. O, həmin gecə Babək prospektində növbədə olduğunu bildirir. Bəli, mən o maşını işləmişəm, sonra o hadisədə mən olmuşum. O hadisədə bir xəbərim yoxdur. Hüquqşünas Ərşad Hüseynov deyir ki, dövlət yol polisi işçilərinin xidməti qrafiki dəqiq olur. Hadisə vaxtı xidmətdə kimin olduğunu bilmək çətin deyil. Hüquqşünas bildirir ki, polis haqqında qanuna əsasən iki halda DİP əməkdaşı dayanma əmrinə tabi olmayan sürücünü təqib edə bilər. Əgər sürücü özü və ya sərnişinlər cinayət törədiblərsə və ya cinayət törədəcəyinə əsaslı ehtimal varsa, amma yol hərəkəti qaydalarını pozmağa görə təqib nəzərdə tutulmayıb. Siz deyən kimi, tutaq ki, hərəkətin əks istiqamətinə getdi, qadağan olmuş yol sahəsinə girdi, ötmə qaydalarını pozdu. Belə hallarda dövlət yol polisinin sürücünü təqib eləməsi bir mənalı olaraq qadağandır. Belə hallarda dayanma barədə göstərişə tabi olmadsa, həmin nəqliyyat vasitəsi, dövlət qeydiyyat nişanı, markası, rəngi, sonra törətdiyi qayda pozuntusu, və onun vaxtı, günü, dəqiqəsi, saati və törətdiyi yol sayısı qeyd olmalı, bir nə raport yazılır. Üstəgəl əlavə olunur ki, mən göstəriş verdim aydın şəkildə, deyək ki, patrol avtomobilində və yaxud da piyada ola bilsin ki, polis piyadadır, piyada vəziyyətdə göstərişi icra eləmədi. Qanunvericiliyə əsasən DİP işçisi təqibə başlamazdan əvvəl rəhbərliyə məlumat verməlidir. Hüquqşünas deyir ki, çox vaxt təqib üçün əsas olmur deyə rəhbərliyə bu barədə məlumat verilmir. O deyir ki, təqib təhlükəsiz olmalıdır. DİP əməkdaşı təqibin təhlükəsizliyinə görə məsuliyyət daşıyır. Sübut olunsa ki, bunun ölümün səbəbi dövlət yol polisi əməkdaşının öz səlahiyyətlərinin aşması və ağır nəticədir, ən ağır nəticədir insan ölümü, ümumiyyətlə, kriminal əməllərin ən ağır nəticəsi insan ölümü, bir neçə insan ölümüdür və yaxud bir insan ölümü, fərqi yoxdur. Belə ağırlarda polis əməkdaş cinayət məsuliyyətini cəlb oluna bilər. Amma ona yenə deyirəm, sübut eləmək çox çətindir. Yəni görə, çünki söhbət polisin öz səlahiyyətlərinin aşması ilə baş vermiş nəticə arasında əlaqə tapmaq lazımdır.
Ərşad Hüseynov əlavə edir ki, DYP işçisi qəzadan sonra hadisə yerini tərk edibsə, Cinayət Məcəlləsinin 143-cü təhlükədə qoyma maddəsi ilə məsuliyyət daşıyır. O maşını saxlayıb yaralıya kömək etməli idi. DYP maşınında 2 nəfər olubsa, şəxslərin hər ikisi bu maddə ilə məsuliyyət daşıya bilərlər. Hüquqşünas hadisə üzrə istintaq müddətinin 2 ay olduğunu və ekspertiza nəticələrinə görə uzadılarsa, maksimum 6 ay çəkə biləcəyini deyir. Amma 11 aydır istintaq gedir. İstintaqı aparan Bakışar Prokurorluğunun müstəntiqi Emin Nəsibov mətbuata cavab verməyə səlahiyyətinin olmadığını bildirdi. Prokurorluğun İctimai Əlaqələr Şöbəsinin əməkdaşı Günel xanım sorğumuzu cavablandıracağını bildirsə də, daha sonra əlaqə telefonlarını açmadı. Qəzada vəfat edən Əmrəslan Əhmədovun 25 yaşı vardı. O, ali təhsilli idmançı idi. Gəncin özündən sonra bir qızı qalıb. Yeganə Əhmədova deyir ki, oğlu təqibdən 10 dəqiqə öncə ona zəng edib evə gəldiyini deyib. Ana hələ də o zəngi telefonunda saxlayır. Həyatını yarımçıq qoydular. Arzuları qaldı hamısı.